Salam, hər vaxtınız xeyir, gözəl Səntv izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Deməli, dünənləri, səhv eləmirəmsə, xəbərlər saytında belə bir məlumat efirə getdi ki, İdman Naziri var, Azad Rəhimov Amerikada komadadır. Səhv eləmirəmsə, Serroz Peçin qaraciyərin işləməməyi onunla bağlı əməliyyat ediblər, dəyişiblər, hələm ayılmayıb. Mən buna sevinmərəm. Bəlkə indi orada Əzrail'lə oturub üzbəyi söhbət edir. Yenə də sağalsın. Gəlin indi Azad Rəhimovun sənin nazir olduğun dövrdə, idman naziri olduğun dövrdə, indi də nazirsən. Sənin haqsızlıqlarını, sənin Azərbaycan idmanına vurduğun ziyanlardan, sənin Azərbaycan büdcəsini talamağından, sənin bizim idmançıları, bizim güləşçiləri, boksçuları mı deyim, kickboksçuları deyim. Halbuki bizim güləşçilər bütün dünyada sözünü demiş güləşçilərdir, eləcə də boksçularımız, eləcə də hər bir idman növündə. Sən o həddə çatdırdın ki, həmin bizim dünya çempionlarımız iki qatına, bir qatına dünya çempionu dilə gəlib öz halal əmək haqlarını istədilər. Hə, Azad Rəhimov. Yenə deyirəm, mən sənin xəstəliyinə sevinmərəm. Bakıda bir 3 il dalbadal bu şey keçirildi, formula maşın. Kim onun bütün... deyərdim ki, bu yaradıcı heyəti oldu, oğlum. Bizim Azərbaycan Respublikasında bu adətdə böyük məmurun balası ya Bakıda tendilləri udur, ya da Bakıda bütün pullu yerlərə əl qoyur. Bu ancaq sizə aiddir. İndi Azad Rəhimov. Bəlkə də indi komadasan, Əzrail gəlib oturub sənə deyir, ay bala, neynədin bu Azərbaycan xalqı üçün? Qalmışsan gözvü döyə döyə. Yenə deyirəm, mən sevinmərəm. Ta ki, sağal. Mən heç bir dünyadan keçənə ölüm arzulamaram. Ta ki, sağal. Azad Rəhimov. Serroz içməkdən olur da, bunu hamı bilir. Özündə kəl kimisən. Türmələrin qarşılarında, polis bölmələrinin, rayəddəllərin padvallarında, Qoraddelin padvalında mı deyim, oralarda döylə-döylə ciyərin əzilməyib ki, sənki yaxşı həyatdan oldu, çox çüməkdən oldu. Vaxtıkən, səhv eləmirəmsə, ikinci, burada ilk Azərbaycan olimpiya oyunları keçirilirdi. Səhv eləmirəmsə, adını yalan deyərəm, belə oyunlar keçirəndə Eldar Mahmudovla əlbir olub, Avstriyalı idmançı qızlarının Azərbaycana söz gəlmək üçün qəzaya salanda 500 minlərlə eurola ödətdirdin. Azad Rəhimov, hamısının indi cavabını verirsən. Hamısının cavabını verirsən, sən. Sənin əvvəlin kim olub, sonram kim oldum. Bax, onu yadva salda. Sən oğlanların alın tərinə, qol güclərinə, döşəklərdə qızıl medalı bayraqları qaldıran oğlanların haqqına girmisən sən. İndi cavab verirsən. Bəlkə də indi siz bu dalğalarla da nazirlərmi, məmurlarmı bir-bir bizə işarə eləyib danışmağı bacarırsınız. İndi nə cavab verirsən, oturub Əzrailə bəlkə də yalvarırsan ki, hər şeyimi verərəm, nə olar? Bir dənə qayıdım da təzədən bu işıqlı dünyaya. Nə qələt eləmişəm, nə pox yemişəm, axırıncı kərəm olsun. Heç olmasa yenirəm, sağal. Bəlkə də nəvələrim, balalarım var. Mən sənə ölüm ikinci kərim arzulamıram. Qaydandan sonra bu məmur dostların, bu nazir dostların var. Azərbaycan xalqına zülüm verirsiniz. Heç olmasa qaydandan sonra deyək ki, 5 dəqiqə Əzrailə söhbət elədim. Ada qoxdum yamanı. Gəlin düz yola qayıdaq. Qayıdıb bunu heç olmasa. Sən öz burada nazir dostları var. Azərbaycan büdcəsini, Azərbaycan xalqını və Azərbaycan idmanında olan cavan oğlanların, cavan qızların halal pullarını necə dalına keçib kişi olub ortaya çıxmışsa, hamınız nazirlər. Heç olmasa qayıt gəlib deyəsən ki, kəş bir dənə deyənir, bəzləri deyir ki, bu komiyə düşənlər, görürəm bir qaranlıq,
şey qaranlıq turba ilə gedib, yəni işıq görür dartırlar. Kaş orada bir səbir 3-4 dəqiqə saxlasınlar. Düşünlər bax bunları sənə soxarıq ha. Get dostlarıma, Azərbaycan xalqına zülm verən nazirlər və məmurlar var, icra başçıları var, hər bir şey istəyir, prezident və hamısı deyən ki, bax ha, gəlmişsə, bax bunu demək istəyirəm, Azad Rəhəmov. Görürsən indi. Sən Amerikada gedirsən prisat qələməyə, ciyərlərvi, amma burada ikinci Qarabağ erməni faşizmi ilə döyüşlərdə oğlanlar var ki, ayağını, qolunu, bədəninin bir çox yerlərini itirənlər ilk yardım alandan sonra indi qalıblar, yalvarırlar ki, müalicəmizi niyə eləmirsiniz? Gəlin eləyin də. Amma sən Amerikada ciyərvi, qaraciyərvi, pirsatka, implant, pirsatka, yəni yer dəyişməsinə gedirsən. Görün də ora nə qədər pullar qoymuşsan, maaşınlandı da yəqin ki də. Yəqin ki bu rallidə bütün çertyoşu, yolu, zadı, bütün hər bir şeyini oğluna vermişdin ha. Yəqin ki zəhmət haqqı ilə oğlun ayda necə bu veteranlara verdilər 230, 350, 400 manat yaxın pensiya. Hələ deyiblər amma hələm qüvvəyə minməyib. Yəqin həmin pensiyalardan birini aldı. O pulundan yığıb səni Amerikaya ciyərvi müalicə etdirməyə göndərib. Bax Azad Rəhimov, mən bunu demək istəyirdim. Mən bunu demək istəyirdim ki, qoy yerdə qalan nazirlər, yerdə qalan məmurlar, yerdə qalan bütün iqtidar yönümlü dırnaqarası yekənələr var ha, qoy görsünlər ki, heç kim haqq dünyasına 2 metrimi, 3 metrimi ağdan başqa heç nə aparmır. Ən yaxşısı xalqın xeyir duasını demək lazımdır. Hələm mən yenə deyirəm, üçüncü kərə deyirəm, sənə mən ölüm arzulamıram. Amma gör nə qədər bugünkü gün evlərdə sevinənlər var ki, Allah birinə de, nazirin birinə de kaş ölsün geçsin. Sevinənlər çoxdur. Çünki siz Azərbaycan xalqına zülüm vermisiniz. Çünki siz Azərbaycan vətəndaşlarının torpaqlarını, mallarını gözünüz tikmisiniz. Çünki siz bizim gül kimi milləti o qədər dubinka ilə belə gözü qırxıq böyütmüsünüz. Biz hələ millət də öyleyik. Yenə deyirəm Azad Rəhmov. Bu cəmi ölənlərə Allah rəhmət eləsin. Lideriniz deyirsiniz. Heydər Əliyev nə apardı ki, sən də nə aparasan? Sağalasan, gəlib yerdəkilərə deyəsiz ki, ala yox, qurban olun xalqa, palaza bürün, elindən sürün. Sağ olun əzizlər.